Salam hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Zabrat bir qəsəbəsində 307 saylı orta məktəbin yaxınlığında yerləşən magistral yola çox yaxın məsafədə olan bu gözəl yeni tikili evimizi təqdim edəcəm. Evin hər tərəfi yaşayış yeridir, kanalizasiya xətti, mərkəzidir. İki sotun içində yerdən 15 daş kürsüdə tikilib. Evin altında qarajı var və əlavə köməkçi otaqları yerləşir. Videodan da gördüyünüz kimi sol tərəfdən evin arxasına keçmək mümkündür. Və arxa tərəfdən də zabordan məsafəsi var. Zabrat bir qəsəbəsindədir. Piyada məktəbə təxminən 200 metr məsafədir. Evin həyəti tamiddaşla döşənilib. Əvvəlcə evin köməkçi otaqlarını sizə təqdim etmək istəyirəm. Evin ümumi sahəsi 130 kvadrat metrdir. Demək olar ki, 2 mərtəbəli evdir. Qazı, suyu, işığı, evimizin bütün kommunal xətləri var. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə edilib. İndi isə qalxaq, evin birinci mərtəbəsini sizə təqdim edin. Bu gözəl gördüyünüz evin qiyməti isə 93 min manatdır. Real alıcı olarsa qiymətdə endirim olunacaq. Yerdən tam 15 daş kürsüdə yerləşir. ...98 sayılı marşrut xətti evin təxminən 100 metr məsafəliyindən keçir. Bu evimizin dəhlizidir. Polları laklanıb, aboyları vurulub. Evin dörd tərəfi də cüddaşla dikilib. Qiymətini bir daha qeyd edirəm. 93 min manat. Real alıcıya qiymətində indirim olunacaq. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə edilib. Bu isə uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Hörmətli izləyicilərimiz, evlə bağlı əlavə suallarınız olarsa videonun alt bölümündə əlaqə nömrəmi qeyd etmişəm. Buyurun, zəng edin, məlumat alın. Səhifəmdə digər evlərin də videosu var. Evin kommunalları da hazırdır. Bu da evin sonuncu otağı. Evin isə sanitar qoşanını təqdim edim. Hamam aksesuarları var. Qiyməti son dəfə unudanlar üçün bir daha qeyd edəcəm. 93 min manat real alıcıya endirim olunacaq.